Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Əziz izləyicilər, bizim proqramı daimi izləyiciləri daha yaxşı bilirlər ki, proqramımızda zaman-zaman tarixi Azərbaycan coğrafiyasının hər qarışı haqqında biz izləyicilərimizə, soydaşlarımıza məlumat veririk və əsas məqsədimiz bütöv Azərbaycan düşüncəsinin fikirlərdə canlandırılmasıdır. Təbii ki, bugünkü reallığımızda bəzən bu bəzilər üçün qeyri-ciddi də görünə bilər, amma bu bir gerçəkdir ki, bu bir tarixi gerçəkdir ki, zamanla istər Göyçədə, istər Zəngəzurda, istər Güney Azərbaycanda, istərsə Dərbənddə, istərsə Borsalda bizim tarixi Azərbaycan coğrafiyasının bir qarışı olaraq hər zaman soydaşlarımız yaşayıb və biz də zamanla bu coğrafiyalarda yaşayan soydaşlarımızın problemlərini və o torpaqlara qayıdışla bağlı nöqtə-i nəzərlərimizi əks etdiririk. Bugünkü verilişimizdə də məhz Göyçə və Zəngəzurla bağlı danışacağıq və proqramımızın qonağı Qərbi Azərbaycana Qayıdış İctimai Birliyinin sədri Rizvan Talloğlu'dur. Rizvan bəy, xoş gəldiniz. Xoş gördük. Rizvan bəy, adından da göründüyü kimi Qərbi Azərbaycana Qayıdış. Siz Qərbi Azərbaycandan çıxanda, yəni ən son köçümü çıxanda Azərbaycanın torpaqları işğal olmamışdı. Amma sizlər gələndən sonra belə Azərbaycan Respublikasının həmin dönəmdə, yəni 1992-93-cü illərdə artıq bizim torpaqların 20%-ə qədəri də, yəni 86 min kvadrat kilometrin 17 mini də erməni işğalçıları tərəfindən işğal edildi. Yəni, söhbət təkcə Qərbi Azərbaycanda yaşayan sizlərin, soydaşlarımızın qaçqın, köçkün statusuna düşməsi deyil, Azərbaycana pənah gətirməsi deyil. Eyni zamanda bütövlükdə 1 milyona yaxın qaçqınımızın artıq öz doğma yurdundan, yuvasından didərgin düşməsidir. Qərbi Azərbaycana qayıdış bugünün prizmasından nə dərəcədə real görünür? Təşəkkür edirəm, Rüfət bəy. Öncə dəvət etdiyiniz üçün bizi Kanal 13 kanalının rəhbərliyinə, kollektivinə təşəkkür edirəm. Buyurun. Başda siz olmaq şərtində. Və eyni zamanda təşəkkürlərim o istiqamətdədir ki, soydaş verilişi olaraq çox zəruri xalqımız üçün məsələlər qabardırsınız. Bugün bizim cəmiyyətdə bu sahədə bir çatışmamazlıq var. Bu çatışmamazlıq təbii ki, bizim kanallarda da, mətbu orqanlarda da özünü göstərir. Yəni, daha çox şov və s. istiqamətdə təbliğat gedir. Əslində, bu istiqamətdə bir ictimai-siyasi bir diskusiya açılmır Azərbaycan dünyanı bugün və gələcəyi barədə və sizin bu istiqamətdə çalışmalarınızı mən dəstəkləyirəm və təşəkkürlərimi çatdırıram ki, bu istiqamətdə fəaliyyət göstərsiniz və sizə uğurlar arzulayıram. Təşəkkür edirik, Rizvan bəy. Mövzumuzla bağlı, verdiyiniz sualla bağlı sizə bildirim ki, həqiqətən də 1988-89-cu ildə sonuncu indiki Ermənistan tarixi Azərbaycan torpaqları olmuş zamanında İrəvan xanlığı olmuş Qərbi Azərbaycan adlandırılmış ərazilərdən Azərbaycanlılar son deportasiya məruz qaldılar. Və bu deportasiya təbii ki, çox ağır şərtlər altında ermənilərin həmiş olduğu kimi vəhşicəsinə Azərbaycanlılara qarşı bir qəddarlıq nümayiş etdirərək həyata keçirildi. 300 nəfərə yaxın insan vəhşicəsinə qətlə yetirildi bu tarixdə. Əsas harada olmuşdur qətlər? Sisyan səbəbi. Yəni, İrəvana yaxın ərazilərdə daha çox bu qətlilər olmuşdur. Kiravakanda, Leninə kanadlanan şəhərin əhatəsində yaşayan Azərbaycanlılara qarşı daha çox bu cür vəhşiliklər özünə yer almışdır. Minlərlə insan şikəst edildi bu qarşı durma nəticəsində və sonunda 88-89-cu ildə 500 min soydaşımız öz tarixi yurtlarından, əsrlər boyu yaşadılar tarixi yurtlarından vəhşicəsinə zorakılıqla qovuldular və qaçqın həyatı yaşamağa məcbur oldular. Onların bir qismi, böyük bir qismi Azərbaycana pənah gətirdi, təbii ana vətən olaraq. Bir qismi Gürcüstana gedənlər də oldu, Türkiyə gedənlər də oldu, Rusiya gedənlər də oldu, amma böyük əksəriyyət Azərbaycana pənah gətirdi. Və bu insanların bu böyük faciəsinə, yurd itkisinə təəssüf ki, dünya laqeyd qaldı. Və bu istiqamətdə mən narahat edirdi, bu məsələ mən çox narahat edirdi. Yəni, zaman-zaman gördüyümüz məsələ oydu ki, dediyiniz kimi sonra Qarabağ məsələsi bunun arxasınca Qarabağ torpaqları erməni işğalına məruz qaldı.
Oradan da çox sayılı Qarabağın ətrafında 7 rayon işğala məruz qaldı və çoxlu sayda insanlarımız da köşkün məsələ köşkünə çevrildilər. Burada bir faktor mən qeyd eləmək istəyirəm. Çünki mətbuatda bu tez-tez gedir və bu səhvlər təkrarlanır. Qaçqın və məcburi köşkün statusları var. Və qaçqın statusu bir dövlətin tərkibindən qovulan digər dövlətin ərazisində pənah gətirən insanlara şamil edilir. Məcburi köşkün isə ölkənin öz daxilində bir ərazidən digər əraziyə köçənlərə, hansısa bir zərurətdən onlara məcburi köşkünlər deyirlər. Ona görə bunu bəzi mətbuatda qarışdırırlar. Yəni biz belə İrəvan xanlığından, Qərbi Azərbaycandan deportasiya olunanlar qaçqın, amma Qarabağdan öz doğma yurdu yuvalarını işğal olunandan sonra Bakıya məsələn pənah gələnlər, gətirənlər köçkün sayılır. Məcburi köçkünlər sayılır, bəli, təbii. Doğru buyurduğunuz. Və əslində qalanda dünyada qəbul olunan da qaçqınlardır. Məcburi köçkünlər o qədər də, çünki ölkə daxilində olduğuna görə, BMT-də də belə bir qaçqın komitəsi var və s. ki, bu işlərlə məşğul olur, məcburi köçkünlər o qədər salınırlar. Yəni, Rizvan bəy, demək sözünüzün mahiyyəti budur ki, qaçqın məsələsini biz Azərbaycan olaraq nə qədər qabarsaq beynəlxalq ictimaiyyət içərisində, beynəlxalq təşkilatlarda bu problemin həllinə kömək eləyə bilər. Mən belə başa düşürəm. Təbii. Yəni, əslində qalanda ermənilərin də ən çox qorxduğu məsələ öz daxilindən qovduqları Azərbaycanlıların qaçqınlıq məsələsidir. Bu məsələ zaman-zaman qabarmasının qarşısını onlar çox ustalıqla alıblar. Və bunun qarşısının alınmasında da Azərbaycan içində bir faktoru burada mən qeyd eləməliyəm ermənilərlə bağlı, çünki uzun müddət onlarla işləmişəm, onların bir yerdə yaşamışıq. Erməni toplumu elə bir toplumdur ki, istənilən ölkə onlar, düşdükləri ölkəyə tez adaptasiya olunurlar, o ölkənin ictimai-siyasi həyatına nüfuz edirlər və həmin ölkədə tezliklə baxırsan ki, yüksək mənsəblər tutmağa nail olurlar. O cümlədən də İndiki Ermənistanın yaranmasının kökü haradan başlayır? Şimali Azərbaycanın Çar Rusiyasına birləşmə zamanında, 1828-ci ildə. 1826-cı ildə bildiyiniz kimi İrəvan xanlığı son Azərbaycan xanlığı olaraq, Şimali xanlığı olaraq suqta uğradıldı. Və burada bir faktor da var. Məsələn, tarixçilər bunu daha gözəl bilirlər ki, nə üçün ermənilər daha çox İrəvan xanlığının ərazisində yerləşdirdilər? Mənim fikrimcə, bu sadəcə ermənilərə bir sevgidən irəli gəlmirdi. Bu bir məcburiyyət idi. Çünki ruslar özləri elə o dövrdə də bizim xoşbəxtliyimizdən sadəcə o qədər artımlı bir millət olmadıqlarına görə, ərazilərdə çox həddin artıq geniş olduğuna görə, bura rusları yerləşdirməyə onların sadəcə imkanları yox idi. Bir qisim düzdür, malaqanları və s. və ərazilər köçürürdülər, amma bu yetərli deyil. Din faktoru kifayət idi ki, yəni tarixi sənədlər var. 1828-29-cu illərdə Qirbayedov İranda, yəni həmin Qacarlar dönəmində səfir olanda onun vasitəsilə Marağa yaxınlığından kütləvi ermənilərin köçü var. Həm İrəvan xanlığına, həm Qarabağa. Bu tarixi faktlar var bundan bağlı. Yəni, ruslar özlərinin gedə bilmədiyi yerlərdə, necə ki, məsələn, Quzey Azərbaycan ərazilərində malakanları daha çox yerləşdirmişdilər. Bu ferzona yaradırlar özlərinə və Rusiyanın cənub sərhədlərində də təbii ki, öz dinlərinə, yəni həmdin olan erməniləri İran ərazisindən köçünə imkan verdilər. Mən belə başa düşürəm. Təbii. Yəni, burada məqsəd ondan ibarət idi ki, həm də ki, İrəvan xanlığı ruslara qarşı Çar Rusiyasının böyük bir, çox böyük müqamət göstərdi. 12 il bir dövr ərzində dəfələrlə rus qoşunları İrəvanı fəth etmək istədilər, işğal altına almaq istədilər. Amma İrəvan xanlığı dəfələrlə böyük ordu məqlubiyyətə uğratdı və bu məqlubiyyətin acısını çıxmaq üçün də bu xalqın, bu toplumun ruslara qarşı müqamətinin görərək tamamilə bu müqamət sındırmaq üçün də onlar bu planlı şəkildə burada erməniləri yerləşdirməyi qarşılarına məqsəd qoydular ki, yəni bu toplum buradan sıradan çıxsın. Və bu ərazi demək olar ki, rusların təsir dairəsində düşsün həmişəlik olaraq. Və bu məqsədlə də çoxlu sayda Orta Şərqdən, İrandan, Türkiyədən ermənilərin bura köçünü təşkil elədilər və say çoxluğu əldə elədilər. Və mən dediyim bir məqsəd də o idi ki, yəni ermənilər gəldiklər ərazidə tezindən adaptasiya oldular və ondan əvvəldə artıq Çar Rusiyasının, Çarın ətrafında çoxlu sayda nüfuzlu yüksək vəzifə tutan ermənilər var idi. Onlar da bundan öz nüfuzlarını istifadə eləyərək,
Bu ərazidə erməni vilayətinin yaradılmasına, çarın belə bir fərman verməsinə nail oldular. Bu, hüquqi bir tərəf idi və artıq onlar bu vilayəti özlərinki hesab elədilər. Azərbaycanlıları bura gəlmək hesab elədilər. Bu cür təbliğat başladılar aparmaq. Gələk bugünə. Tarix ərazilərimizdir və s. Və bu zaman-zaman da bu ideyalarını həyata keçirərək oranı özünküləşdirə bildilər. Dediyim kimi yenə, Sovet hökumətinin vaxtında da bu aparıldı. Bildiyiniz kimi Azərbaycan Demokratik Cumhuriyyəti quruldu 18-ci ildə Qafqazda Çarın yıxılmasından, Oktyabr inqilabından ələ qədər olaraq. Eyni zamanda Ermənistan da Daşnak hökuməti quruldu və bu tarixdə Azərbaycanın daha böyük faciəsi başlandı. Artıq ermənilərin özlərinin dövləti var idi, silahlı qüvvələri var idi. Antanta qüvvələri onlara çoxlu sayda silah buraxmışdı. Çar Rus qoşunları onlara çoxlu sayda silah buraxmışdı. Azərbaycanlılar isə tamamilə silahsız idilər. Və onların bu silahsızlığından istifadə edərək, ümumiyyətlə, bugünkü Qərbi Azərbaycan ərazidə 100 minlərlə halini soyqırma məruz qoydular. Və Sovet hökuməti gələndən sonra da yenə də ermənilərin yüksək mövqədə olmasını özünü göstərdi və onlar ermənilərə çox böyük güzəşt edərək o vaxtı baxmayaraq... Yəni tarix bir növ təkrar olmadı. Təbii, 9000 kvadrat kilometr İravan şəhəri Cumhuriyyət tərəfindən onları dövlət olaraq qurmasına razılıq verilmişdi ki, o ərazidə qurulsun. Amma Sovet hökuməti gəldi. Onların ərazisi 34 min kvadrat kilometrə qədər böyüdü. Yəni, yerdə qalan digər Zəngəzur, Göyçə, Qaraqoyunlu, Loru Pəmbəy əraziləri, Vedibasar ərazisi ermənilərə hədiyə olaraq... Deməli, belə, Azərbaycan Demokratik Cumhuriyyəti zamanı 8 min kvadrat kilometr... 9 min kvadrat kilometr. 9 min, üzr istəyirəm. İravan və İravan çökəli. Və yalnız o ərazidə Daşnak hökuməti qurulmuşdu. Daşnak hökuməti qurulmuşdu və bu ərazidə də tanınmışdı Antanta dövlətləri tərəfindən. Lakin Sovet hökumətinin gəlməsinə əlaqədər olaraq bundan istifadə edir yenə ermənilər. Yerdə qalan Azərbaycan ərazilərini dediyim kimi özlərinki elədilər və Ermənistan Respublikası 34 min kvadrat kilometr ərazidə quruldu. Bugün isə Azərbaycan Dağlıq Qarabağ və 7 rayonu işğal altına almaqla Ermənistan artıq demək olar ki, Azərbaycanla eyni kvadrat kilometr ərazi malikdir. Rizvan bəy, ermənilərin bu, belə deyək, ərazi ekspansiya sindromu ki var. Bu nədən irəli gəlir? Hər halda onlardan bərabər uzun illər yaşamışsınız, onların xarakterini bilirsiniz. Bu ermənilərin bu ərazi hərəsliyi nədən irəli gəlir? Ərazi ümumiyyətlə bilirsiniz mi, erməni Əhalisi də çox deyil. Mən o baxımdan deyirəm ki, əhalisi də çox deyil. Onların ideoloji baxımdan onların bir böyük Ermənistan bir xülyaları var ki, bunu onların ideologları ortaya atıblar və xalqın beyninə yer ediblər ki, vaxtı ilə bizim böyük dövlətimiz olur və s. Əslində isə tarixi faktlar onu göstərir ki, bugünkü Qafqazda ümumiyyətlə birinci erməni dövləti, erməni vilayəti yaradılıbdır Çar Rusiyası 1828-35-ci illər arasında. Birinci erməni dövləti isə olubdur, Daşnak Respublikası 1918-ci ildə yaranıb. Və sonra təbii Ermənistan Respublika kimi Respublikası yaradılıbdır. Qafqazda bundan başqa tarix hansısa bir erməni bəyliyinin, erməni mərhilinin olduğu bir fakt, həqiqi fakt yoxdur. Və bunların o siz dediyiniz kimi ermənilərin, yəni bu onlar sadəcə olaraq böyük imperiya bir xülyasına düşüblər, özlərinin qaldıra bilməyəcəklər bir yükün altına giriblər ki, bizim böyük imperiya olur və biz dənizdən dənizə bir Ermənistan qurmalıyıq. Güya bu gələn xalqlar, gürcülər, azərbaycanlılar da bura gəlmədir. Orta əsrdə və s. 9-10-cu əsrdə köçmədir və s. Və bura bizim olur və bizim olmalıdır. Bu ideolojiyyəndə xalqlarını uçurma farılırlar. Tarixin azı gerçəkdir, yəni özəlliklə Göyçədə, Zəngəzurda və İravan xanlığının, əski İravan xanlığının ərazisində yaşayan soydaşlarımız üçün geçirən tarixin acı gerçəkdir ki, istər Çar dönəmində olsun, istər Sovetlər dönəmində olsun və Sovetlərin sonunda da həmin o köç, həmin o soyquru, 1918-ci ildə baş verənlər, siz qeyd etmədiniz, 40-cı illərin sonlarında da bizim köçümüz olub. 47-53-cü ildə, yəni, Azərbaycanın, bəli, 47-53-cü illərdə 2-ci Dünya müharibəsindən sonra Azərbaycanın özəlliklə Aran bölgəsinə kütləvi köçlər olub. Yəni, Ermənistan Sovet Sosialist Respublikası ərazisində yaşayan soydaşlarımız orada kütləvi şəkildə köçüblər və bugün də onlar həmin torpaqlarda yaşadıqlarının xatirələrini bölüşürlər ki,
Bu erməni düşüncəsi heç zaman dəyişməyib. İstər 18-əsrin əvvəllərində olsun, istər ortalarında və nəhayət sonunda. Və sonunda siz son Azərbaycanın ailəsi 89-cu ildə səhv eləmirəmsə 89-cu ildə oranı tərk elədi. Bakı dəmir yol vağzalında onları qarşılayanlardan biri də biz olmuşuq. O acı gerçəkləri görmüşük. Və siz gəldiniz, artıq Azərbaycan ondan sonra baş verənləri tarix gözümüzün önündədir. Ölkənin torpaqlarının işğalı. Amma bütün bunların yanında Azərbaycan Respublikası adlı bir müstəqil dövlətimiz də yarandı. Və sizlər o müstəqil Respublikanın vətəndaşları hal-hazırda. Amma mən istəyərdim, bayaq siz yarım milyon dediniz, mənim bildiyimə görə 300 minə yaxın, 280-300 min Azərbaycana Ermənistandan, yəni Qərbi Azərbaycandan qaçqın gəlmişdi. Onların geriyə qayıdışı, bax sizin də təşkilatın adı Qərbi Azərbaycana qayıdış birliyi, onların neçə faizinin geriyə qayıdış düşüncəsi var? Yəni bir zamanlar əgər o torpaqlara hər halda Qərb, özəlliklə beynəlxalq təşkilatlar çox yaxşı bilir ki, Ermənistan bugün ona etnik bir dövlətə çevrilib. Amma oranın köklü sakinləri olan Azərbaycan türkləri bugün Azərbaycana pənah gətiriblər, bayaq qeyd etdiyiniz ölkələrə pənah gətiriblər. Amma mənim bugün Azərbaycanda yaşayan Qərbi Azərbaycan kökənli insanlarımızın neçə faizi geriyə dönməyi düşünür? Bax, bunu bilmək lazımdır. Fikrət bəy, öncə sizin doğru qeyd elədiniz. Mən o rəqəm məsələsinə bir aydınlıq gətirim. Bu da mətbuatda çox hallanır, 200 min, 250 min və s. Əslinə qalanda dəqiq statistik rəqəm 500 mindir. Nə üçün 200-250 min rəqəmi əsas götürülür? Məsələn, bizim öz ailəmizdən götürək. Mənim bacı və qardaşım, 5 bacı qardaş və ata-anam 7 nəfər ailə üzvümüz var. Bunun cəmi 3 nəfəri qaçqın kimi qeydiyyatdadır. Aha, qeydiyyata alınanlar o qədər. Təbii, 4 nəfər kənarda qalıb. Niyə? Azərbaycanda o dövrdə 88-89-cu ildə Azərbaycanda oxuyurdular. Bir qismi də Rusiyada hərbi xidmətli idi. Bunlar tamamilə qaçqınlıqdan kənar saxlanıblar. Məqsədli şəkildə ki, sabah Ermənistana qarşı iddia irəli sürəcək adamların sayı az olsun. Bir var 500 minin adı halınsın. Yəni bu, özəlliklə biz müstəqil olmamışdan öncə, yəni 89-90-cı ildə. O dövrdə də yəni erməni siyasətinin o dediyim kimi üstünlüklərindən uzaq görənliyin nəticəsi idi və o vaxt o dövrdə vəzir onun hakimiyyətini. Rizvan bəy, neçə faizi, o 500 minin neçə faizi geri qayıtmaq istəyir? Mən sizə bir şey deyim, yəni mənim özüm 12 ildir bu sahədə çalışıram, yəni qayıdış birinin sədri olaraq. Mən ora qayıtmayacam deyən insanı rast gəlməmişim. Onların böyük əksəriyyəti bugün də öz yurtlarının həsrətindən yaşayırlar. Bugün əgər onların təhlükəsində təminat olsa, mən əminəm ki, 90%, 95% insanlar ora qayıtmaq arzusundadırlar və qayıdarlar. Çox gözəl. Rizvan bəy, əgər qayıtmaq fikriniz varsa və bununla bağlı bir ictimai birlik də yaratmışsa, ictimai birliyin fəaliyyəti nə ilə məhdudlaşır? Fəaliyyətiniz haqqında bir neçə kəlmə deyərdiniz. Qərbi Azərbaycan Ermənistan ilişki bir bildiyiniz kimi 2004-cü ildə təsis etmişik və 2004-cü ildə 220 nəfərdən Ermənistan 21 rayonu əhatə edən nümayəndə heyətinin iştirakı ilə 220 nəfərlik nümayəndə iştirakı ilə qurultay keçirdim. Təsis edib və bugünkü günə kimi də bu istiqamətdə fəaliyyət göstərir. Əsas məqsədimiz də ondan ibarətdir ki, birinci, oradan çıxan soydaşlarımız öz yurt yuvalarını unutmasınlar, doğma ocaqlarını yaddan çıxartmasınlar. Yeni gələn nəsillər təbii nəsil dəyişir, onları tanısın, bilsin ki, o torpaqlar, o yurtlar bizim olubdur. Və eyni zamanda ora qayıdış istiqamətində yalanacaq şəraitdən asılı olaraq bir fəaliyyət göstərməyə qarşımıza məqsəd qoyduq. Və bu məqsəddə sözün doğrusu çox uğurlarımız oldu, tezliklə popülarlaşdıq. Sadəcə təəssüflər olsun ki, hətta sənədlərimizi Ədliyyə Nazirinə təqdim eləmişdik. Orada bir çox görüşlərimiz oldu və qeydiyyata alınacağımızı da bildirmişdilər. Siz hələ qeydiyyata alınmamısınız? Təəssüf ki. Bəlkə sizin təşkilatın adı bir zamanlar hal-hazırda siyasi məhbus hesabı olunan Əli İnsanovla bağlı hallanır. Bəlkə onunla bağlı olur? Biz ondan öncə yarandığımıza görə onun da bağlılığına mən o qədər də inanmıram ki, yəni qeydiyyat məsələsi onunla bağlı 2005-də birisiz o həbs olundu. Və o zaman biz bir müdafiə, təkcə o vaxt Əli İnsanovun həbsindən sonra bilirsiniz ki, bir anti-Ermənistanlı bir isterika yarandı ölkədə, hakimiyyətdə. Bütün Ermənistanlı vəzifə tutanların işdən azad olunması, hətta o dərəcəyə gəlmişdilər ki, az qala Ermənistanın sürgün olmasına qədər bir məsələlər müzakirəsi predmedi. Yəni, o vaxt mətbuatda bilirsiniz, vardı və təbii biz onların hüquqlarını müdafiə edən bir cəmiyyət olaraq bu işə laqeyd qala bilməzdi və biz buna müdaxilə elədik, bunun səhv bir yol olduğunu bəyan elədik bir təşkilat olaraq
Və mən Əli İnsanov Qulam Dövə Komitəsinin təhsilləri, onun rəhbəri oldum. İstiqamətli fəaliyyət göstərdim. Və təbii bu fəaliyyət nəticəsində də Ədliyyə Nazirindən mənə bildirdilər ki, sizin təşkilatı biz qeydiyyatı götürmürük və s. qeydiyyatını Səbəb nədir? Səbəbi izah eləmirlər. Sadəcə mən səbəbi onda görürəm ki, bilirsinizmi, bugün təəssüflər olsun ki, ölkə başçısı tərəfindən də ən yüksək səviyyədə yüksək bəyanatlar verildi ki, indiki Ermənistan tarix Azərbaycan torpaqlarıdır. Bizim oradan qovulmuş soydaşların, qaçqınlarımız hökmən öz yurtlarına qayıdacaqlar. Bu, İlham Əliyev cənablarının ən yüksək səviyyədə tədbirlə səsləndiyi fikirdir. Lakin buna belə baxmayaraq, bu fikir inkişaf elətdirilməli, bu cəhətdən ictimailəşdirmək əvəzinə bir çox məmurlar, hakimiyyətdə olan məmurlar məqsədli şəkildə Ermənistana qarşı yaranan bir təşkilatların qarşısını alırlar. Məqsəd nə ola bilər? Ermənilərə xidmət. Başqa bir məqsəd yoxdur. Yəni, Azərbaycanda məmurların ermənilərə xidməti... Təbii. Bəzi Azərbaycan içəri, mən bunu tam məsuliyyətlə deyirəm ki, bir çox məmurlar var ki, onlarda çox bir erməni sevgisi var. Hətta erməni qohumluq olanlar da var. Mətbuatda bu kifayət qədər yazılıq tat çəkməyə ehtiyac yoxdur. Və bu özünü onda göstərir ki, onlar ya erməni lobisini aldıqları tapşırıq nəticəsində və yaxud özləri istəyərək də Ermənistana qarşı zərbə ola biləcək təşkilatların maneçilik göstərirlər, onların dağılmasına dağıdırlar, belə demək mümkünsə. Və təbii bunda bir yolu onların qeydiyyatı götürülməməsidir. Qeydiyyat götürülməmə təşkilatın fəaliyyətində çox ciddi Azərbaycan şəraitində zərbə vurur. Və ofis tuta bilmirsən və s. və s. Mənim özüm bilirsiniz ki, əsassız olaraq 4 il həbs olundum şərlənərək, saxta ittihamla və 4 il siyasi məhbus həyatı yaşamaq məcburiyyətində qaldım. 2011-ci il aprelində çıxandan sonra təbii bu yöndə yenidən öz fəaliyyətimə başlamışam. O həbsimi də sizdən ki, mən İnsanovla bağladılar ki, onun müdafiəsi. Əslində, bu təkcə İnsanov müdafiəsindən mən hesab edəm bağlı deyildi. Eyni zamanda Ermənistana qarşı olan bir təşkilatın rəhbəri olmaqla bağlı idi ki, bunlar daha böyük bir qəddarlıq göstərdilər və mən 4 il günə-gün həbsdə yatırdılar. Sanki bir, hətta o vaxtı erməni saytlarında da mənə məlumatlar gətirdim. Mənim həbsim barədə geniş yazılar çıxdı ki, nəhayət bu insan həbs olundu. Təsəvvür edin, erməni mətbuatı bu çox şad bir xəbər kimi yazmışdı və bununla çıxış eləyərək də mən qəti şəkildə bildirirəm ki, yəni bugün də Azərbaycan hakimiyyətinin içində ermənilərlə çox sıx əlaqəsi olan, Ermənistanda hətta mən deyərdim ki, çox geniş iqtisadi şəbəkəsi olan, şirkətləri olan məmurlar var. Təbii ki, təəssüflər olsun ki... Ad çəkə bilməzsiniz? Mən, bilirsiniz, konkret danışmağı sevirəm. Mənimdə, yəni bu mətbuatdan götürdüyüm materiallardır. Bunu mən ad çəkməyə yeri yoxdur. Və əgər bizim Milli Təhlükəsizlik Nazirliyi o dövrdə deyək ki, sahibkarlarımızı soymaqla ölkənin iqtisadiyyatı çöktürməklə məşğul olmasaydılar, bu istiqamət dəfələrlə müraciətim olur Milli Təhlükəsizlik Nazirliyinə ki, bu istiqamət fəaliyyət aparım. Mənim həbsimin kim tərəfindən sifariş verdiyini aydınlaşdırırım, bu erməniyə xidmətdir. Mən Azərbaycan dövlətinə qarşı bir hərəkət etməmişəm ki, mənim həbsim şərtdənsin. Rizvan bəy, verilişimizin sonuna gəlib çatdıq. Mən istəyərdim gələcək planlarınız haqqında soruşam. Qərbi Azərbaycana qayıdış İctimai Birliyi son günlər səhv etmirəmsə köhnə başkəndlə bağlı bir tədbir keçirdi. Əziz izləyicilərimizin də üçün də maraq olar ki, biz yeganə olaraq Ermənistan ərazisindən köhnə başkəndi öz tarixi torpaqlarımızı geri almağı bacarmışdıq zamanında və siz köhnə başkəndən bağlı bir tədbir keçirdiniz. Bu təqdirə layiq tədbirdir və bu kimi tədbirlərin keçirilməsi nəzərdə tutulubmu? Yəni, heç olmasa düşüncəmizdə, tarixi düşüncəmizdə, tarix şuurumuzda o Qərbi Azərbaycanın yaşanması, İrəvan xanlığının yaşanması istiqamətində. Təşəkkür edirəm. Çox gözəl sual verdiniz, xatırlatma elədiniz. Bilirsiniz, iyul ayının 20-si tarixində biz Beynəlxalq Mətbuat Mərkəzində Üzr istəyirəm, 1-2 dəqiqə proqramımızın sonu az qalır. Köhnə başkəndin məskunlaşdırılması ilə bağlı bir tədbir keçirdik Ermənistan ziyalılarını və Prezident aparatına da müraciət elədik. Bu nədən qaynaqlanır? Birincisi, bilirsiniz ki, bildiyiniz məlumata görə, dediyiniz məlumata görə, köhnə başkənd bizim Ermənistandan aldığı yeganə anklav ərazidir. Bu ərazi müharibədən sonra Ermənistana hədiyyə olunubdur.
Əslində orada ki, burada ermənilər yaşayır, bura Ermənistana baxsa daha yaxşı olur, məqsəd yolunda olur və Səfir Əmrəsi Vəli Axundovun o vaxt ki, Azərbaycan rəhbərinin sərəncamından Ermənistana hədiyə olmuşdur bu. Yəni, müharibədən sonra? Müharibədən sonraki dövrdə. Hə, yəni, Vəli Axundov 60-cı illərdə olub, ona görə deyək. O dövrdə, 57-58 dəqiq tarixini mən dəqiq tarım, yəni o dövrlərdə verilmiş bir ərazidir, orada 2800 erməni əhali yaşayıbdır, ev olubdur daha doğrusu, 10 minə yaxın əhali yaşayıb və çox geniş bir əraziyə malik olubdur, bir kənd olmasına baxmayaraq. Və həmin ərazi 91-ci ildə ermənilər oradan məlum hadisələr zamanı köçdülər, ora bizim nəzarətimizə keçdi və bugün də ora xarabalıq bir şəkildədir. Və biz də bunun Ermənistanda əsasən dağlıq ərazidir, oradan dağlıq ərazidən gələn insanlar Bakıda və şəhər isti ərazilərdə yaşamaq çox həlak oldu, vəfat eləyənlər oldu bu cəhətdən, iqlimə uyğunlaşa bilmədilər. Və həm də bu təsir elədi ki, bu toplumun bir toplumsal yaşayacaq bir əraziyə malik olsun və eyni zamanda oranı məskunlaşdırılsın. Və biz dövlətə də verdiyimiz təklifdə, orada çıxışlarda da qeyd olunur ki, əgər biz bugün köhnə Başkənddə Azərbaycanlılar üçün, Ermənistandan qaçqanlar üçün məskunlaşdırmasaq, sabah biz o torpağı tikib, evlər tikib ermənilər üçün məskunlaşdırır. Ermənilərin məskunlaşdırmaq zorunda qalacaq. Çünki beynəlxalq aləm erməni oradan əl çəkməyiblər. Və buna görə də biz onun həmişəlik olaraq Azərbaycan torpağı olması üçün bu təklifdən çıxış elədik ki, ora Qərbi Azərbaycanlılar Ermənistandan qaçqanlar məskunlaşdırılsın ki, ermənilər ora qarşı iddia sabah irəli sürəndə qarşılıqlı olaraq biz də iddia irəli sürək ki, sən qovdun Azərbaycanlılardır, sən də bunları üst torpaqlarına qaytar, gəl köyündə Başkənddə yaşamaq istəyirsə, yaşa. Bunun qarşısını almağı budur. Və biz bu istiqamətdə tədbirlərimizi, növbət tədbirimizi noyabr ayına planlaşdırırıq. Ermənistanın həm deportasiyanın artıq 30 ilə yaxınlaşır son deportasiyanın onunla bağlı və noyabr ayının, yəni ki, birinci yarım aylığında bu tədbirimizi inşallah reallaşdıracaq. Və siz də dəvətlisiniz, təbii bir kanal olaraq xəbər verir. Təşəkkür edirik, Rizvan bəy. Qərbi Azərbaycana qayılış, ümumiyyətlə, ictimai birliyinin fəaliyyəti əslində bütün Azərbaycan düşüncəsinin bir bölümünün bərpası anlamındadır. Bu yolda sizə uğurlar diləyirik. Bu bizim millət olaraq tarix haqqımızdır və əgər tarix qarşısında bunu bərpa etmək uğrunda çalışmasaq, təbii ki, biz günahkarıq, suçluyuq. Bu yöndə hər fəaliyyət göstərən insana da, hər fəaliyyət göstərən təşkilatlara da uğurlar deyirik. Sizə təşəkkür edirik verilişimizə gəldiyinizə görə. Əziz izləyicilər, nəzərinizə çatdırırıq ki, Soydaş proqramının bugün sizə təqdim olunan buraxılışında Qərbi Azərbaycana Qayıdış İctimai Birliyinin sədri Rizvan Talıbov qonağımız idi. Sağ olun, sağlıqla qalın. Təşəkkür edirəm. Sağ olun.